Salam. Salam Kaşarcı. Ülve, ne sayıda tatil işinden meşgulsun? Valla orta meşte vakitlerinde başlamışım. Mehre Şahlar'ın üstünde. Orta beden tercih edersinde falan. Tam olarak ne sayıda? 15 ildən çoxdur. Niyə tatunu seçdin? Yox, o vaxt əslində orta uşaq ağlı ilə qız sevirdiyi falan. Qoluma qonşularda görmüşdüm. Tatu falan, onlar başa salmışdı. Həm Əlbaramdanam da orada biraz kriminal cəhətdən çoxdur. Orada türmədə yatanlar falan demişdi, belə illik. Mən də qızımla baş hərfimdən öz baş hərfimi yazdım. Bu xoşuma gəldi, birini barmağımı elədim. Neçə yaşım var idi tamamda? 5-6-9'dur səhv eləməli. Sonra bədən tərbiyə dərsində zədindir. Sonra 11-ci sinifləri gördü. O başladı mənə deyilə, bu başladı mənə. Belə-belə yayıldı. Sonra tək pul təklif gəldi, pul təklif edin mənə deyilə. Sonra daha da maraq artdı, uşaq pul qazandım. Sonra yavaş-yavaş bir gözəlliyi salonda işləyəm, bir xanıma tatu elədim. O salona dəvət elədi. Salonda işləməyə başladım. Həm qazanırdım, həm də şaf edirdim deyə. Həm də özümə xoşə gəlməyə başladı, özümə başladım eləməyə. Tam profesional olaraq neçə ilə fəaliyyət göstərirsin? 10 ilə. 10 ildən çox. Artıq neçə indir ki, öz biznesini qurdun? Yəni, Ülvin öz şəxsi biznesi oldu da, işçi kimi fəaliyyət göstərir. Hardısa 5-6 ildir. Yəni, sırf özümə qazanıram. İşçi kimi işləyəndə necə idi? Çətin deyil idi? Ya faizlə işləyirdi, 100 manat işləyirdi, misal üçün 60-ı bizə qalırdı, rəsxoduna görə. 40-ı salona verirdi və yaxud da arendə götürüb otaq evə işləyirdik. Bəs nə qərara gəldin ki, artıq öz biznesimi qurmalıyam? Məncə yetərincə adımı çıxartmışam. Adım yetərincə tanınır deyə. Hansısa bir salonda işləməyə məncə adımı qalxmağına qoyur. Ülvi adını sosial şəbəkələrlə tanıtdı, sənətindən. Əslində görüntümdən. Mən başa düşürəm də, indi tatu həvəskarı hamı ola bilər. Bəs niyə üz? Niyə, yəni, demələr ki, hər yerdə? Belə deyim, mən ilk aparatı almaq üçün markada işləyirdim, maşın yoluma yerlərində. O vaxt da mənə soruşurdular ki, niyə tatu edirsən, nə bilim, niyə belə. Dedim, mən aparat alacam və tatroşik alacam. Onda da özümə xırda-xırış tatular eləmişdim uşaqlıqdan qalma, amma tam profesional aparatım yox idi. Belə aparat almaq üçün markada işləyəndə belə üzümə tatu vururdum, ətrafım çox idi, hər gün qazanırdı, xərcləyirdi, tifeylə həyat idi. Yəni, üzümə bir dənə tatu elədim xırda, amma əkdasında görmüşdüm belə bir naxış, onda heç əsgər getməmişdim. Onu elədikcə gördüm, ətrafımdakılar yox olmağa başlayır. Mən də əslində o lazım idi, ətrafımda heç kim qalmasın və mən sırf işimə yönəlim. Ətrafdan uzaqlaşdırmaq istəyən şey nə idi? Çünki ətrafında olanda bir dost olanda istərsiniz, görüşürsən, çay içirsən, pil içirsən, orası, burası, rəsxod. Mən o vaxt məqsədim sırf pul qazanıb, yığıb aparatımı almaq idi. Onun üçün də hamıdan uzaqlaşdım. Ətrafımı tanıdım da, belə deyim, yeniləmə gəldi. Yəni, belə deyək də, bir kontingent uzaqlaşdı səndən, digər kontingent sənə yaxınlaşdı. O mənə daha çox xeyr elətdi də. Həm ətrafımı tanıdım, kim nədir, kim nədir, kim hansı gündə tanıyar, yanında durur. Ülvi, necə oldu bəs? İşçi kimi işlədin, artıq birdən qərara gəldin ki, artıq öz yerim açacaq. Aslında işçi kimi işləyəndə də mən arenda işləyirdim hər yerdə. Amma bəzi idmançılarımız olsun, nə bilim, kişi müştərilərimiz olsun, gözəllik salonuna gördüm, sıxılırlar. Bəziləri də arxı qapıdan gəlir, qadınlar içindən çıxanda tanınmışlar, məsəl üçün gəlir yanıma, salondan mənim otağıma girənə qədər o şəkil çəkdirir, bu şəkil çəkdirmək istəyir, o da görürəm, sıxılır. Müştərim nə istəyirsə, ona yönəlməliyəm. Müştərim narahatsa, mən orada qalmıram. Onun dərdindən məcbur açdım buranı. Neçə ildir sırf buranı açmışsan? Buranı yeni açmışıq, 6-7 aydı. Nəsə çətinliklərlə rastlaşdığım öz yerin açandan sonra, öz biznesin? Orada, belə deyim, qanlı vergi falan belə şeylərdən anlayışım yox idi deyə. Biraz o sənəd baxımından çətinliyi seçdim, o da asan xidməti falan ora-bura həll elədik. Tamaşaçılarımızla görebilsin. Yani bu tatuda ne sənəti lazımdır? Cenkadan gəlib yoxlayaq, xəstəxanalardan, deski klinikalardan sənəd almaz falan. Onlar qanunu sənəd baxımından heç bilmirdim. Adi misalcım bu yaşıma qədər kirdi. Nəyə görə lazımdır o sənədlərdə? Alətlərimizin dizinfeksiyası falan ayda bir dəfə gəlib yoxlayırlar zaten. 90% qanlandır bilmiş. Məsələn, dərini deşir, iynə batır. Zaten hər bir şeyimiz yenidir. Yəni, sənəd düzəltmək çətin deyil? Yox, çətin deyil. Uşaqlar, yenə dedin, qoy, mən bunu burada vurğulayım. Əgər onsuz axırda deyəcəm, indi yenə deyirəm burada. Nə iləsə bağlı, əgər mən hansısa sualları
düzgün verə bilmədim və yaxud hansısa məlumatı düzgün ala bilmədimsə, Ülvinin Instagramını burada mən qeyd edirəm. Ülvinə direktə əlaqə saxlayarsınız. Çalışdığı qədər, vaxtı olduğu qədər sizi cavablandıracaq. Ülvi, bəs niyə qərara gəldin gənclikdən bura gəlməyə? Oradakı yerim daha balacaydı. Gənclikdəki yerini açanda başqa nəsə çətinliklərin oldu? Yox, heç bir çətinliyim olmadı. Müştərini yığmışdın da artıq. Zaten öz müştərimlə işləyirəm. İndi qeyrəyə yad müştəri çox az götürürəm, çünki vaxtım olmur. İndi sən deyirsən, mən üzümlə əsas müştərini yığdım. Bəs üzündə tatirovkası olmayanlar necə öz müştərisini yığarlar? İşi ilə, danışıq ilə. Müştəriyə tatun eləməmişdən qabaq rəftardır, danışıq. Onu necə Instagramda ona cavab verməkdir. Belə deyim də bir qadına xanım deməsə, məsələn, o zaten sənin yanına gəlməyəcək və yaxud da bir qaqaşa, qaqaş desən, zaten o sənin deyil. Bir sıfır geridə başlamış olursan, müəllimlə, bəylə, belə deyim, ilk dəfə tatu elətdirənlər daha çox qorxur. Misal üçün, mən sizə bir tatu eləyəcəmsə, ilk öncədən hər bir detalını deməliyəm, bir arası belə olacaq, ilk belə başlayacaq, bunu üçün eləyirəm. Çünki ona çox maraqlı, sən bunları deyə bilməyəndən sonra, o zaten bir sıfır geridə başlamış olsan, qorxur. Ülvi, rayondan gəldin, gələndən sonra bunu sən getdin, haradasa öyrəndin salonlarda? Yox, sadəcə aparatım vardı, uşaq vaxtı rəssamlığa getmişdim deyə. Sonra YouTube-dan baxaraq aparat işlətməyin qaydasını öyrəndim. Zaten şəkil çəkməyi də bacarırdım. Sadəcə mən aparat işlətmək çətindir, o da YouTube. İndiki, məsəl üçün, gənclərə nə məsləhət görə bilərsən, bu işdə həvəsi olanlara? Həvəsi olan, nəinki bu işdə, bu işdə bir həvəsin varsa, üstünə düşəcəksənsə, bacaracaqsan, bu işdə iki qat düşməlisən. Çünki belə deyim, mən boyayla işləyirəm və rutska kimi bir şeydir, aparat. Mənim bir səhvim, səhvənkarlığım sənin bədənində bir ləkədir. Xətti düz yox, əyri aparsam, o ömürlük qaldı orada. Onu sildirməyin özü bir əziyyətdir. Həqiqət məsuliyyətdə olmalısan. Tatuşi səhvi qəbul eləmir də, belə deyim. Misal da, belə deyim, qovva bir xət yapışdırdım. Sən həyəcanlanıb, qorxub, nə vaxt da qaşınma olar, nə bilim, reaksiyalar tərpənərsən, onları belə nəzərə almalısan. Müştəridir, sən tərpətmədin, sən düz gəlsən, müştəri tərpətdir. Onu belə nəzərə almalısan, yavaş-yavaş və səbir olmalısan, ən əsas. Səbir yoxdursa bu işə girişməyin heç adı da yoxdur. Tələbə götürürsən bizi? Tələbə götürürəm. Burada götürürsən, bu abiyyətdir. Burada götürürəm. Çünki sırf həmin bir günlə ayıram tələbələrim özəl. Həftədə bir gün. Yeni bu işə, bu tatu işinə başlamaq istəyən gənci neçə bir müddətə? Gənzdən asır, şəkil seçməyi bacarırsa, bir ay da ola bilər, ay yarım da olur. Şəkil çəkmək, ən çox rəssamlıqdan asılır. Rəssamlıq, 5% da olsa bilməlisən. Amma bilmirsə onu, şəkillə bir yerdə gədəcəksə, 2-3 ay çəkir. 2-3 ay Amma çəkir. İnsanın özündən də asılır, elə tələbəm olub ki, mən bir aya, 20 günə, 25 günə üçün profesional tatu vurmağa başlayıb. Sən tələbəni artıqlardan bilirsən ki, yəni bu tələbə olur. Zaten tələbə sünü dəri üzərində işləyir. Süni dərilərdə tam ideal yani bütün nəticəni verəndən sonra model üzərində keçir, dostuna, tanışına. O, suni dəridir falan da falan, onun hamısı səndə burada var da şey. Yox, tələbiyə görə götürürük. Həftədə bir gün, neçə saat bir tələbiyə baxırsın? 3 saat, 4 saat, amma qalan həftənin qalan günləri də gəlir, mən işləyəndə baxır. 2 saat boşluğum varsa, misal üçün müştərim yoxsa ya müştərini yola sallama, o birisi müştəri 1 saat, saat yarıma gələcəksə, o vaxtlarda da işləyirik. Demək olar ki, həftənin hər gün işləyir. Neçədir səndə tələbə? Əvvəl aylıq idi, indi sırf təmiz 600 azeyn eləmişəm, tam ürgədə yola salıram. Bütün ləvazimatlar ona aiddir. Aparaturadır, dəridir. Uşaqlar, məncə də yəni, bu tatu işin həvəsində olanlar 600 manat həqiqətən ölümün möhtəşəm bir qiymətidir. Mən sözünüzü biraz çox gözləyirdim 2000-3000 deyəcək adam, amma xeyr. 600 manata məncə dəyər gəlir futbolu verməyə, Ülvi dediyi kimi də özü üzərində işləyir. Ülvi, hər şeydə dəstək olursan da təbii uşaqlara, məsəl üçün, qutarandan sonra yer istiqamət seçməyi, aparaturanı, kraskasını, o birisini, bu birisini almaqda... Hər bir şey, zaten mən bir insanla işləyirəm 10 ildir, ona yönəldirik. Bir tələbə sənin yanında öyrənib qutarandan sonra yeri necə seçməlidir, yəni necə bilməlidir ki, hə, bu yer işləyəcək? Belə bir şey deyim, mən bir neçə tələbəm var, yola salmışam, amma öz yanımda hələ ki qoymuram işləsin. Çünki bura zaten, belə deyim, Azərbaycanda belə bir şey yoxdur.
Dedim, ay mən buranı gördüm, tatı vurdurum, paltar almırlar. Araşdırır insan kimin yanına gedim, onun yanına gedir. İlk öncə hər birinə məsləhət görürüm, salonda və yaxud da bərbər və yaxud da gözəllik salonunda işləsin. Çünki gözəllik salonuna gələn xanımlar və yaxud da bərbərə gedən bəylər tatını görüb daha ətraflı maraqlanır. Ay, tatu edə bilirsiniz falan, bunu neçə edərsiniz? Orada bir müştəri, iki müştəri bazasını yığır. Hər müştərinlə bir müştəri gözü ilə baxmır. 10 müştəri, 20 müştəri, bir müştəri dənizə getdi, onun tatusu görsəndi. Oradan nə qədər adam gördü. Tatu elə bir şeydir ki, çöldə də görəndə soruşurlar ki, qaş qəşəkdir, harada vurdurmuşsan falan, səni yönəldir. Elə baza yığandan sonra belə bir yerə. Mən 15 il işləmişəm, rahatam bazam var. Mən minlərlə tatu eləmişəm, 10 minlərlə ona vursaq gör, hara vurur, çıxır. Hərəsinin 10 tanışı, 5 tanışı. Bəs tələbə çıxdı buradan, bu gözəllik salonunu, bərbər salonunu tapmaq üçün nə edilməlidir? Ətrafımızda çoxdur salonlarla. Mən özüm salonlarda işləmişəm və ya da mənə təkliflər çox gəlir. Bu salonlardan birinə yazıram. Və ya da özü araşdırır, Instagram dövrüdür, Instagramda hansı salona yazsan, tatu işləyəm, yer axtarıram, çoxsu qəbul edir. Tatudan anlayışım yoxdur. Mən gəlib professional tatuyoşik ola bilərəm. Ola bilərsən, amma əziyyət çəkməsən, çox əziyyət çəkməsən. Əziyyət nə qədər əziyyət çəkməsən? Nə bilim, belə deyim də, sən gündə 5 saatin varsa, onun 4-ünü gəzib 1 saatini yatırsansa olmayacaq. Sən onun yarım saatini yatıb, 4 saat yarımını əziyyət çəkəcəksən, işləyəcəksən, araşdıracaqsan. Ülvi, bu işin ən çətini nədir? Yəni, çətinlikləri nələrdir? Ən çətini ləvazimatdır. Bizim ölkədə biraz çox çətindir. Avadanlıqları deyirsən? Avadanlıqlar. Bizim ölkə çeşidlə gəlir də, məsəl üçün 5-i gəlir, 15-i gəlmir. Onları xaricdən sifariş eləmək falan çox baha başa gəlir. 50 manata da var, 1000 manata da var, 5000-ə də var. Elə aparat, məsəl üçün, rutska kimi yazmaq söhbəti var da, amma elə aparat var, rutska kimi yazmır, xəttlər buraxır, aparatınız xarab oldu, zapsasıdır, falandır. Yeni başlayanlar səncə neçə manatlıq aparatla başlasalar kifayət edəyək? Ona qədər ucuz alsalar bəs edir, çünki süni dəridə işləyəcəklər, süni dəridə insan dərsindən biraz sərt olur. Aha. Aparat onda işləyəndə istər-istəməz biraz zəifliyə zəy olur. Bəs insana keçəndən sonra? İnsana keçəndə ucaq profesyonel. Zatən, məsələn, mənə öz tələbələrim gəlir, öz aparatı aldılar, süni dərdə işləyirlər. Modelə keçəndə mənə aparaturamdan işləyirlər. Sənin aparaturan neçə yəlindir? İndi bir dəqiqə işlətdiyim 600-ü də var, 750-ü də var. Manat dollar? Manat. 650 manat, 600 manat. Aha, aydındır. Blues kraskaları hardan alırsan? Onu da xaricdən gətirirsən, yoxsa Azərbaycandan? Yox, onu sağ olsun. Bir salonunda bir dostumuz var, o gətirir. Burada Afmalı yanında Old Star var, Old Star dükkanından götürürük. Kraskaların da fərqi var mı? Məsəl üçün, elə kraska var, qurursan, keyfiyyət yoxdur, solur, pis çıxır, yəni elə şeylər olur. Bəzilər var, dədə-baba süt kimidir, 1 litr kraskadır, 10 litr adı ilə gəlir bizə. Lazım olsun, məsəl üçün, aldığın kraskaları öz kollegalarına, tatuyoşiklərlə bölüşə bilərsən? Yəni, səndən maraqlansalar, haradan alırsan, ünvan verirsən? Hə, ünvan bölüşürəm, o problem deyil. Özümə də yazsalar, yönəldim, nömrəsini də ata bilərəm. İlk yeri seçəndə yenə də nəyə fikir verilməlidir ki, yəni bu yer rahat yerdir? Bax, mən özümdən deyim, mən ilk dəfə yeri götürəndə xaricə baxdım, üstünü çox qaradaydı. Mən də oranı həvəsindən, amma balaca bir yer idi, çox qara eləmişdim. Məsələn, qadın müştərilər və uşaqlar gələndə, az yaşlılar sırğada qorxurdular. Qorxaq bir eydə, qorx evi kimi idi. Mənə xoş idi, amma ətraf müştərilər narahat olurdu, istər-istəmə çəkinirdi. Ona görə, bu, məsəl üçün, indi də qara var. Məsəl üçün, qaranın sevdiyim rəydi, tatu da uyğun tutur. Qara fonda şəkil çəkəndə daha ideal görsənir. Amma biraz onu öldürmək üçün biraz qırmızılar attıq və yaxud da dekorlar üstünü verilmək. Yəni, sırf bu dizaynı özüm verdin. Hə, özüm dedim ki, mən ona yorulmuşam əslində, bir axınları da dəyişməyi düşünmək. Tam boz istəyirəm və sadə bir yer istəyirəm indi. Təmirdən əlavə, havadanlıqlardan əlavə, kondisioner, havalandırma vacibdir mi bunlar? Vacibdir. İstər-istəməz məndə yer, məkan padvaldır. Havalandırma mütləq, padval da olması idi, vacib idi. Yenə də havalandırma şərti. Otağın havası təmiz qalsın deyə. Aha. Ümumi nə qədər xərc çəkmirsən bura? Havalandırma, kondisioner, təmir. Sən buranı götürəndə bura təmirsiz olub da? Bura başqa, belə deyim də, PlayStation klubu idi. Balaca-balaca otaqlar idi burada. Mən bu işə başlayanda artıq 9000 pulum var idi. Buranın remontuna başlayanda mən farcısa 5000 borcun azabdan çıxdım. Ardınca 14.000 remonta pulu. 12.000 belə deyək. Havalandırma daxil? Hər şey. Patolog bura, pol patolog hamısı dəyişilib. Havalandırma daxil 13-14.000. Neçə kvadratdır bura? Adısa 70 neçə.
70 kvadrat. 70 kvadrata 13-14 bin pul gelir. Avadanlıklar, kraskalara ne kadar pul gelir? Kraska her kıymete var. Oradaki kraskaların elesi var. Misal için 240 manatlı biri elesi var. 80 manatlı. Ben bu sormaya gelebilirim. İlk açılışta, ben mesela şunu belə deyək, 10-14 bin təmir için pul saxladım. 1000 manat avadanlık için bəs edeyim mi? 1000 manat. Kraskasız, tək avadanlıqlardan ha. Gelir. 1000 manat. Aparaturaya bəs edir. Aparaturaya bəs edir. Kraskaya nə qədər pul gelir? Kraska az-az da alabilirsən, gramajla da alabilirsən. Hərəsindən 30 manatlıq da alsan, səni qani edir. 30 manatlıqla... Onda neçə çeşid almalıyıq? Hər rəngdən olmalıdır. Məsəl üçün 7 rəngimiz var. 7 rəngi 7 rəng kimi düşünmə də, 24-32 rəngi düşün. Çünki qarışdırdıqca rəngləri başqa bir rəng ala bilirsən. Əsas ana rəngləri alırsan. İlk başlayanda məsəl üçün ucuz aparat alasan da lap 600-700 manatdan da həll edə bilərsən. 200-300 manat aparatın tutacaq. Bir 40-50 manat iynə, sünü, dərin falan tutsun. İlk təcrübə öyrənmək üçün amma maksimum sən həlsə 50 manatlı xərcin çıxa bilər boyalara falan. Tatunun qiyməti neçədir? Neçəyə vurursunuz onu? Əslində şəklə görə dəyişir. Hər bir dəfə ləvazimatı yeni açdığımıza görə iynəsidir, safetkasıdır, nə bilim vazilənidir falan. Bunları nəzərə alıb minimum 50-dən başlayır. Elə belə deyim, tatuvacı, psikokarofikası boyda da amma 3 saat, 4 saat üzərində iş var. Misal üçün bu gəlib çıxacaq həlsə 100-120-yə falan. Amma eləsi var ki, mən spesifika karifikasından böyükdür, 10-15 dəqiqə vaxtınızı aparacaq. Gəl belə deyək, bax, 120 manatlıq tatu deyək. 120 manatlıq tatunun ülvi nə qədər vaxt sərf edir ona? 2. 2 saat. Onun maya dəyəri nədir? 60 falan. 60 manat. 60 manatlıq kraska istifadə edirsən burada? Kraska, iynə, mənim vazilini, safetkası, yara bandı. Bildiyimiz bantlardan deyil də, bu xüsusilə tatu üçündür. Ülvi, təxmini orta hesabla gündə nə qədər real edirsən? Elə gün olur, 100 manat işləyir, elə gün olur. Məsələn, günə bir müştəridən artıq götürmürük biz. İkinci müştəridə yorğun olursan. Yəni, yola verdə eləyib, özünün adını pisa çıxardınca günə birini götürürəm, söhbəs eləyir. Günə bir... Məsələn, elə vaxt olur, xırda olur, hər günə 3 dənə də götürürəm. Məsələn, elə vaxt olur ki, məsələn, buradan buradan bir şey, məsələn, mən edirəm 5 saat, 6 saat. Çünki zaten ondan sonra gözün də ağrıyır, beynin də ağrıyır, bədənin də yorğun olur. İkincini götürüb zəyə eləməkdənsə götürmürəm. Orta hesabla ülvi nə qədər alır edir? Belə deyim də, günüm dəyişir. Məsəl üçün, bugün təkcə 100 manat qazanmışam. Amma dünən 35 manat idi, bir dənə sırada taxmışam. Günə görə dəyişir, elə gün olur 300 manat idi, elə gün olur 100 manat olur. Ülvi, ən bahalı tatu neçədir? Ən çox 1200-1300 işləmişəm belə. Ülvi, buranın kirayə haqqısı nə qədərdir? 350-360. İşçilərin var mı? İki nəfər var, bir resepsiyonda. Bir də tatu ustasının laboratoriya başlayır. Tatu ustası sənin köməkçin kimi gedir, yoxsa... Sırf ustadır. Sırf ustadır. O sənə arendada kömək edir, yoxsa nədə? Yox, əslində maaşlar işləyir. Amma, məsəl üçün, günə bir müştərisi də olur, elə vaxtı iki müştərisi olur. Şey düzəlib də, kontakt düzəlib, əlavə maaşlar da alır. Misal üçün, əlavə bu iş gördü, bir dənə müştəri işlədi, onda pulunu atdəyini alır. Ülvi, İşçilərə nə qədər maaş verirsən? 5-5. İş saatı saat neçədən neçəyədir? O gündə bir dəfə də müştəriyə görə dəyişir. Gündə bir dəfə gəlir, elə müştərisi var 2 saat işləyir, elə müştərisi var 1 saat işləyir. Elə gün olur, işi olmur. Vergidir, bu həkimdən dediyin yoxlamadır, onların ailə kraskodu nə qədərdir? Onları əslində mən şirkətlə işləyirəm, finans şirkətidir. Biznes kartım da onlardadır, oradan həll edirlər. Çünki mən Ferrum'la da işləyirəm, Ferrum kapital var. Bu deyərlər də 300 falan, yəqin ki, təxmini elə götürmüşəm. 1150 manat belə rəsbot, 300 də səni... Mən elə təsəvvür eləm. Haradasa gəlir maksimum 1500 manat sənin aylıq rəsbotun çıxı. Ümumi aylıq qazancıq nə qədərdir? Onları çıxsam artı ayda 1000-1500 qalır özümə. Ayda 1000-1500 manat özümə qazancıq edirsin. Bura səndə tək yerdir, yoxsa buranın filialı da var? Təkdir. Təkdir, genişlədirməyi düşünürsən? Düşünürəm, bugün hani banka müraciət eləmişəm kredit üçün. Öyrsələr ikincisini də açmaq istəyirəm. Bəs ikincisini açsan, ülvi burada olacaq, yoxsa ikincisində olacaq? Təzədə, bura zaten tam bir var, amma
Bəs zaten özüm dediğin kimi müştəri mənə görə gəlir. Buranı tanıyırlar, gəldilər, öbürü burada yoxdur. Yeni də tanıtmalıyam da. Hə? Çünki mən 90% müştərim səhifəsi böyük olan insanlardır. Mən orada olsam oranda reklam edəcəklər. Həmən orada heç olmasa bir çay işləməliyəm ki, cəmiyyət oranda reklam olursun. Hələ bir dəfə paylaşsa oranı, istəyirsən öz minlərdən insan görəcək. Ülvi, çox sağ ol ki, yenə də vaxtın ayrıldın bizə. Bizlə fikirlərini bölüşdüm. İndi yenə də bizim gənclərə bir öz məsləhətini ver. Bu işi başlamaq istəyənlər üçün ilk addımları nə olmalıdır? Harada səhv eləməməlidir? İlk addım kimin yanında öyrənəcəyi düşün. Bir dənə qısa bir formatda bizlə bölüş. Bu işdə risk yoxdur. Maksimum alınmayacaq qoyub gedəcəksən. Riskdən heç vaxt qorxma. Mən də hər bir şeydə el edirəm. Bir şeyə başlayıram. Olacaq, olacaq, olmayacaq, tullayacaq, gedəcək. Təzdən əziyyət çəkəcəm. Sıfırdan başlamağa heç vaxt qorxmuram. Bu işi də işləyəndə Bakıda da az usta yoxdur. Çox da qəşəy ustalar var. Bu sənə hansı daha rahat öyrədə biləcək, hansı ilə uyğunlaşacaqsan, onun yanına ged məncə. Uşaqlar, məncə də elə Rübinin yanına gəlməlisiniz öyrənmək üçün də. Yəni, bu adam işinlə sözünü demiş, profesionaldır. Gördüyünüz kimi adam həyatını qoyub bu işə, tatu işinə. Və məncə də əlverişli olar. Yəni, bu işi başlamaq istəyənlər heçsində qorxmasınlar, risk eləməsinlər. 1500, maksimum 2000 manat xərc çəkməlisiniz avadanlıqlar almaq üçün. Ülvin də dediyi kimi, yəni, böyük bir abi ehtiyac yoxdur. Gedib hansısa bir salonda yer götürüb işləyə bilərsiniz 1500 manat xərcləyib avadanlıqları alıb. Tam profesional olduqdan sonra, özünüzə güvənəndən sonra yeri böyüdüb, yaxşı gəlir əldə eləmək olar. Ülvi, sağ ol. Bugünkü müsahibəyə görə çox maraqlı oldu, maraqlı bir veriliş oldu. Öz fikirlərini bizlə bölüşdüm, öz işinin sirlərini bizlə bölüşdüm. Bu işi başlamaq istəyən uşaqlar üçün inanıram ki, köməyim dəyəcək. Yəni, köməyin də oldu bu video ilə. Əgər istəyən olsa, biz sənə yönləndirəcəyik. Biz öz səhifəmizə də sənin onrayını qoyacaq. Ola bilər ki, mən haradasa məlumatları, hansısa məlumatı yadımdan çıxı soruşmadım ya hansısa məlumatı tam verə bilmədim izləyicilərimizə. Ona görə də sənin onrayını qoyacaq, səndən əlaqə saxlasınlar. Tamam ki, mənə lazım olsa. Çalışdığınız qədər yazın, başa düşmədiyiniz şeyi yazın, soruşun.